belə akademikik, biz belə eləmişik. Nəyin əmsiniz? Bunlar elə başa düşür ki, o pulları yığanda kisiyə, nə bilim, hektarlarla mülklər alanda filan ələ keçirəndə bu dövlətə xidməti bu cür dərk edilir. Ramiz Mehdiyev ona yazılan məktubları vecinə almır. Yaşlılıq dönəminə yaşayır. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı filologiya elmləri doktoru Professor İdris Abbasov deyib. Professor, Elmlər Akademiyasında 500-600 manat maaş alan şöbə müdürünün necə 150-200 minlik villalar aldığını sorğulamaq gərək olduğunu bildirib. Bu nifrətin qaynağı başqadır burada, o narazılığın qaynağı başqadır. Çünki bu alim akademik şəbəkə o illər uzunu və yaratdığı bu elmdəki vəziyyət, bu elm və təhsildə ümumiyyətlə vəziyyətin pisliyi bütün sferaları əhatə edir. Bütün o sferalardakı mənfiliyin səbəbi elm və təhsildə axtarmaq lazımdır. Mən öz yazılarımda da qeyd eləmişəm ki, o kiçik rüşvət, təhsildə başlayan rüşvət artıq getdikcə böyüyür və korrupsiyaya çevrilir və bu korrupsiyada dövləti sonunda dağıdır və belə bir qruplar, şəbəkələr əmələ gətirir. Və onun üçün elmlər akademiyasında elmdən söhbət gedirsə, təəssüf ki, yəni səviyyə həddən artıq aşağıdır və formal xarakter daşıyır. Bugün məsələn, akademiya rəhbər qoyulan Ramiz Mehdiyev, mən ona bir neçə ərizə ilə müraciət eləmişəm. Heç o vecinə də almır yəni bunları. Vecinə də almır, yəni öz işindədir, yəni öz yaşlılıq dönəmini yaşayır və bizləri də ona qurban deyiblər. Bizim uşaqlarımızla bərabər, bütün ailələrimizə ona qurban deyiblər sanki. Yəni, bu adam heç nə ilə maraqlı. Təsəvvür edin ki, bu bir cavab vermir ki, ya bir, axı bu problem nədədir? Hətta, məsələn, bu arada mən məktubun birində də öz sosial məişət vəziyyətin ağırlığından yazmışdım. Mən də biraz özümə müraciət edirəm söhbət əsnasında, çünki mən də bir aliməm, vətəndaşam və mən də xalqdan biriyəm. Ona görə öz bunun özü də bir faktdır. Yəni, müraciətində bu, yenə deyirəm, vecsizliklə yanaşır çox. Hətta belə bir göndərişlər olur ki, sən Heydər Əliyev fonduna müraciət elə, oradan filan yardım eləsinlər və bəzi onun, tutaq ki, o akademik şəbəkənin üzvləri də bu cür düşünürlər. Acaba mən isə deyirəm ki, Ramiz Mehdiyevə, əgər o ətrafındakı akademik şəbəkənin mal dövlətini, sərvətini bir yerə toplasa, 5-10 Heydər Əliyev fondu bərabərində fond yarada bilər. Bəs yaxşı, bizdə bu qeyri-legal milyonçular var. Xalq niyə bu qədər əziyyət çəkir? Ancaq gedib prezident aparatının qabağını kəsirlər. Və yəni, bunun özü böyük bir pərakəndəlik, böyük bir, yəni, öz aləmlərində çox bilmişlik eləyirlər, filan eləyirlər. Akademiyanın prezidenti, məsələn, hansı vəzifə və funksiyası var? Yəni, hansı gücə sahibdir? Bu, heç bir gücü, funksiyası yoxdur bu, işləmək qüdrəti. Gələndə neyini, bir islahat eləyirmi? Buyursun, islahat eləsin. Dedi mi, gəlin, ay cəmat, yığışın bura, gəlin, bu rüşvətin kökünü kəsək. Bu nədir bu, dəhlizlərdə, orada, burada düşürsünüz onun bunun üstünə. Bir şöbə müdürü, əgər mən şöbə müdürü kimi 5-600 manat alıramsa, mən əlbəttə belə üzr istəyirəm, it günündə yaşamalıyam da, mən övladımı əlbəttə həkimlərə apara bilməməliyəm. Keyfiyyətli tibbi müayinə belə görməməlidir. Səhv diagnoz qoymalıdırlar, səhv də müalicə getməlidir. Bu belə olmalıdır. Çünki indi deyirlər ki, biz sədaqətlə dövlətə xidmət eləmişik, biz belə akademikik, biz belə eləmişik. Nəyin əmsiniz? Bunlar elə başa düşür ki, o pulları yığanda kisiyə, nə bilim, hektarlarla mülklər alanda filan ələ keçirəndə bu dövlətə xidməti bu cür dərk edirlər. Və bu bir dəhşət faciədir. Dünya tarixində mən valla belə şeyə rastlaşmam. Rast gəlmir. Yəni, müasir dünya tarixində də belə şey çox az olar. Necə mən bu dağıdıram, talayıram, sonra da deyirəm ki, dövlətə xidmət edirəm. Sədaqətlə xidmət edirəm. Ölkə başçısına bağlılığım mənim mənəviyyat və dövlətçilik məsələsidir. Bu ola bilməz. Bu hara qədər belə gedə bilər? Bütün alimlər də, məsələn, susurlar. Yaxşı, hamı bilir ki, bir şöbə müdürü 5-600 manata dolana bilmir. Və o heç vaxtı 150 min manata, 200 minə ev ala bilməz. Bu necə alır, haradan alır? Bu mənşəyə
axtarmaq lazım. Yəni bu siçovul xisləti ilə yaşamağa təbliğ eləmək nə vaxta qədər olacaq? Yəni bu mən özüm orada nəzər desti şöbəsi müdürüyəm. Təsəvvür eləyin, orada gör bəzi həmkarlar mənə nə deyirlər. Deyirlər ki, sən əgər heç olmasa deyir, burada ən çox müzakirənin kestiyi sizin şöbə, bu şöbədir. Hər ədən, hər gələn dissertantdan bir 500 manat alsaydın onların müzakirəsini təşkil etmək üçün. Hamısı yaxşı idi. Sonra onları incidərdi, məsələn, deyilən ki, bu iş pisdir. Gəl bunu redaktə edeyim, dissertasiyanı. Al oradan 2 vergül işarəsini at ora, bilin bura. Əbir oradan gəldi 500 manat, nəmimat. Dolanmaq bu cür olur. Təsəvvür edeyim, bundan belə düşüncə, belə təfəkkürlü alimlərlə biz dövlət qururuz. Dövlət inkişaf elətdirdik.